yaşlılardandır. Hə, sən indi burada nə çəkmirsən, onu bir də başa sal. Nəyə gir polis? Polis, maşını sağır, nənə kəsir. Thank you.
Sabahlarda derslerimizi bilirsiniz bence. Böyle bir tanıdıklı bu. Yani ki genelde sergiye de baktınız, artık size belli olur ki mesela hansı mesele olur diye. Ona göre de bu tedbiri açık ilan ediyorlar. Azerbaycan Respublikası'nın devlet himni seslendirilmiş.
və 8 saylı Uşaq Gənclər İnkişaf Mərkəzinin direktoru Təranə xanım Aslanova və həmin mərkəzin kollektivi və bir də bizim inspektor, həmin yetkinlik yaşına çatmayanlarla iş üzrə inspektorumuz Ruzi müəllim burada işləyir. Qonaqların hamısını sizin adınızdan, öz adımdan salamlayıram və və tədbirimiz artıq başlayır. Buyurun. İnşallah siz slayda baxdınız, narkomaniya ilə bağlı, sonra onun izahatını Allah qoysa
Vüqar müəllim bildirəcək. İndi sözü veririk Vüqar müəllimə. Vüqar müəllim, buyur, öz fikirlər. Gəl, inələ. Əziz uşaqlar, ilk növbədə sizin salamlayıram. Bu gözəl tədbir, əziyyəti olan məktəbin rəhbərliyinə, Xəzər və Polis Tərəzindən əməkdaşlarına, bu məktəbin əmək qarşısında təşəkkür edirəm. Uşaqlar, bugünkü gündə narkomaniya və narkotiklərdən bəxş etdiyi fəsadlar ki var cəmiyyətimizə, o dərəcəyə çatıb ki, bizim Respublikanın rəhbərliyini və o cümlədən Daxili İşlər Nazirinin rəhbərliyini çox ciddi narahat edir. Narahat edici hallar nədir? Əsas narahat edici hal odur ki, narkomanların yaş hüdudu getdikcə aşağı düşür. Təxminən bir 10 il, 15 il bundan əvvəl aşağı yaş qrupu narkomanların, əgər əsasən 25-30 arasında idisə, bugünkü gündə yaş hüdudu düşüb 18-20-22 yaşında. Nadir hallarda amma var, daha bazı yaşlıların da arasında olur. 13-14 yaşında. Bu böyük bir fəlakətdir, bu böyük bir faciədir. Çünki istəyir 40 yaşında insan narkomaniyaya düçar olsun, istəyir 30 yaşında düçar olsun, bu özü bir bəladır. Bizim gözəl gənclərimizə və yeni yetmələrimizə isə uzadılan əli bu mövzuda keçirilən görüşlərlə biz bu əlləri sizin köməyinizlə, sizdən və sonra bütün cəmiyyətimizdən kəsmək niyyətindəyik. Biz polis orqanları öz öhdəliyimizə, boyunca düşən öhdəliyimizi yerinə yetirməyə mətək edilmiş yerlərə davam edəcəyik. Sadəcə deyim ki, yanvar ayının 16-sıdır, 17-si. 15-i bağışdır. 2 gündür biz, gecə gündürüz açıqlamışıq. Rəhəcə deyim ki, 15 gün ərzində Bakı şəhər üzrə 45 kilogramdan yuxarı narkotik vasitə qanunsuz dövriyyədən aşkarmaları çıxardır. Bunun üçün bizim məxfi işimiz də var, qeyri-məxfi işimiz var, amma nə qədər də biz bu narkotik vasitələri qanunsuz dövriyyədən çıxarsaq, siz cavanların, siz bizim gələcəyimizin bu narkotiklərlə bizə bir köməyimiz lazımdır mübarizədə. O da heç vaxt narkotika nə özümüzün, nə də yaxınlarımızın istifadə etmək yox, heç onun dadına baxmamaq barəsində olan düşüncəmiz olmalıdır. Çünki hər bir insan özündən də başqa aşağısı bir 5-6 ədə dost olur, düzdür mü? İstər-istəməz insan özünü qoruyaraq dostunu da qoruyur. Bizə bugünkü gündə böyük bir narahatçılıq xalq olduğunu nəzərdə tuturuk ki, belə deyək də, narkotiklərin yayılması ilə məşğul olan cinayət qurumlar, cinayətkarlar bizim balalarımıza ucaq uzadır. Əgər əvvəllə varlı təbəqənin uşaqlarına cəlb edirlərsə narkotika pula görə, bugünkü gündə kasıb təbəqəyə də keçirlər. Niyə? Onlara pulsuz işçi qurda lazımdır. Mən sadəcə olaraq bir şey bildirmək istəyirəm ki, əzlərim, narkotikin bədənə vurduğu ziyanı qoduq bir günə. Qara ciyər qalmır, ar ciyər qalmır, böyrək qalmır, bədəndə çürmə prosesləri gedir. İnsan özü-özündən irgənir. Çünki mən çox üzrəm, mən narkotiklərlə 20 ilə artıq işləyirəm. Misal üçün, kimsə həyatında bir dəfə görər narkoman, mən gündə 100 dəfə görürəm. Bizim işimiz bu. Və hamısı istəyir, mən belə deyək də, cinayət aləmdə güva ki, nüfuzə malik olan, amma narkotik qəbul edən adamlar, hamısı Allahına yalvarır ki, kəş o 20 bundan əvvəlki gün gələrdi, özə söhüşdən deyirlər, filan kəs belə-belə olsun. Mənə bunu təklif elədi, təriflədi. Mən bir dəfə bunu tadına baxdım. Ondan da həyatımı puç qoydum. Çünki yanınıza saxlayın, əzizlərim. Narkotikin istifadəsi birinci.
gətirəcək, çıxardacaq bir namusluğa. İtirəcəksiniz dostlarınızı, ailənizi, nüfusunuzu, hörmətinizi, la baxırda da azadlığınızı. Çünki heç yerdən sizə dəstək olmayanda, heç yerdən maliyyə gəliriz olmayanda, narkotik vasitələri əldə eləmək üçün insan cinayətə gedir. Cinayətə də gedəndə, şükür Allah, onun qabağını kəsməyə dövlətin gözəl yolları və əmədaşları var. Sizə çox da baş uzatmaq istəmirəm. Fikir verirəm, burada yığışan karakterlərə çox soğulan uşaqlardır. Uşaqlarımızın hamısına ona arzu verirəm ki, gələcəkdə buradan, bu kollektivdən, bu məktəbdən çıxan şagirdlərin eş biri həyatı tərzində o səhəfi buraxmasın. Yazı saxlayın, birinci gündə elmin nəticələrindən, elmin çatdığı dərəcələrindən yaxşı mənada istifadə edən də var, pis mənada da istifadə edən. Pis mənada o dərəcədə istifadə edirlər, negatif halda ki. Birinci gündə narkotik vasitələrinin elələri var ki, bir dəfə dadına baxmaq bəs edir ki, ona o dərəcəsi olasın. Heç vaxtı çalışın, sizə verilən tərbiyənizi, sizə tərbiyə verən valideynlərinizi, sizə dost bilən insanlarınızı alçaltmayın. Sizin qabağınızda hər hansı bir arzusu var da, bu arzuya çatmaq üçün bir maniyəniz ola bilər. O maniyə həyatı boyu ola bilər. Baxmayın ki, mən sizə deyirəm bu sözü, bu sözü mən hər gün özümə də deyirəm. Çünki bizim praktikamızdan bir və imkan verməzdir yəni, mən şübh, praktikamız elə olur ki, 50 yaşında insan başlığından bəlkədir. Yəni, insan həddi buluğa çatdırıb, indi çoxsuz yeni yetməsizdir, düzdür bizdə. Həddi buluğa çatırsınız yavaş, istər-istəməz daha çox asudə vaxtınız olur, valideynizdən qıraq olursunuz. Həmişə, hər adım onu fikirləşin ki, ətrafda gözəl neymətlər olan kimi, necə ki, şərait yaradır dövlət tərəfindən sizə təhsil almaq üçün dənəklərdə öz imkanlarınızı büruzə vermək üçün, idmanla məşğul olmaq üçün, sənət əldə etmək üçün, təhsil əldə etmək üçün. Yalnızca saxlayın ki, belə gözəlliklər ki, var dövlət tərəfindən sizə təmin olunur, həyatın qaranlıq tərəfində var. Qaranlıq tərəfində başlancığı avaraçılıqdır. Avaraçılıqdır, avaraçılıqın da sonu narkomanədir. Ona görə mən sizin hamınıza onu arzulayıram ki, bu vərdiş deyirlər, kimsə vərdiş deyir, kimsə xəstəlik deyir, mən buna bəla deyirəm. Bundan çalışınız olun. Uzaq olun, heç kimdə hibəsinə getməyin. Sizə deyəcəklər yalan danışırlar. Sizə demirlər ki, gəl bundan vur, mənim qurumum. Yox, narkomanəyəm, narkomanda heç kəs yerə yıxır. Güclə damarına vurmayan əşəcəkdir. Allahlıqlar, hilə ilə. Sizə deyəcəklər, mən özümə də deyiblər, həyat yaşayırız, dağımız. Deyirlər, yalan deyirlər, kim deyirsə ki, narkotikdən, bir dəfə dağına baxmaqla, onun aldəsinə çevirirsən, yalan deyir. Bilin ki, kim ki bu sözü deyirsə, bir gözlə düşmanızdır. Siz o Allahlıq. Ya da çönə çıxır. Gücünüz çatmasa, nədənsə ehtiyat edirsiniz, dostunuza, valideynlərinizə, müəllimlərinizə müraciət edir. Özünüzdən böyüklərə müraciət edir ki, sizi qoruya bilək. Mənim deyiləcəyən sözü bu qədər. Sağ olun, diqqət edəcək. Bizə görə də, çıxışınızə görə də, ətrafda çıxışa görə minnətdarız sizə kollektiv adından. İndi də sözü veririk Kəmalə xanıma. Buyurun Kəmalə xanıma. Çox sağ Yəni, nədən çox ürəyincə oldu, ən azından o qapıdan girəndə ki, biz o av havanı görürük. Yəni, məktəbin bir səriqə səhmanı, hər kəsin öz yerini bilməsi, qarşıdan gələni qarşılamaq, yəni münasibət
Bu ümumiyyətlə məktəb haqqında artıq bizə bir fikir yaratmış olduq. Buna görə nə sizin dəstəkləriyinə, işçi kollektivinə, burada iştirak edən öz əməkdaşlarınıza minnətdarlığımı bildirirəm. Birinci məqam toxunmaq istəyirəm bu sərgiyə. Sərgi çox müsbət qiymətləndirildi tərəfimizdən, çox bəyəndik. Biz bu təşkil olunması bu sərgilərin, uşaqların əl qabiliyyətinin göstərilməsi, hər də uşaqların bir daxili potensialının açılması deməkdir. Yəni biz o içdə gizlənən o istedadları üzə çıxarmış oluruq. Hətta bunun bugünkü bir xoş vaxta təsadüf etməsi ki, polis uşaqların gözü ilə, yəni siz polis, biz polisləri necə görmək istəyirsiniz, bu daha qənaətbəxş olur. Bilirsiniz, orada baxdıq bəzi şəkillərdə əksəriyyəti düz yol polis əməkdaşları kimi təsvir olunmuşdur. Amma bəzi də var ki, bizə yerdə uzanmış bir qadına polis kömək eləmək istəyir. Deməli, əziz uşaqlar, siz bizi necə görmək istəyirsiniz? Biz sizin yardımçınız, köməkçiniz. Yəni, siz bizə hansı zamanda çətin olan bir anlarda kiməsə əl uzadacaq bir insan kimi görmək istəyirsiniz. Bax, buna görə də orada rəsmi yaradanlara, bu təşkilatçılara, bu kollektivə, hansı ki, bu yaradıcılıq mərkəzinin təşəbbüsü ilə təşkil olunub bu, o iştirak edən o xanıma, hansı ki, o xanım əfsanə xanımları yaradıbdır, ona minnətdarlığımızı bildiririk və arzu edirik ki, bu işləriniz davamlı olsun, bizləri də dəvət edəsiniz, sizlərlə birlikdə baxaq və biz uşaqlar, sizin oğlunuza biz bir nəyin ki məmur kimi, həm də bir valideyn kimi baxaraq sevinə bilək. Bu məqamda, bu anlamda sizlərin hamısına uğurlar arzulayıram. İkinci bir məqama toxunmaq istəyirəm. Bu gün tədbirimiz bilirsiniz, ikisi birlikdə gedir. Yəni, həm də zərərli vərdişlər, narkomaniya, fürqəzit əməllərdir. Çox vaxt aparmaq istəyirəm. Acı bu gün bəzi detallara toxunmaq istəyirəm. Hansı ki, biz bir baş idarə olaraq, əksər paytaxtın məktəblərində oluruq və biz ümumi baxırıq ümumiyyətlə statistikaya, o baxımdan çıxış edirik. Yəni, bu hansı hallar ki, az yaşlar arasında daxil işlər orqanlarını ümumiyyətlə də belə ictimaiyyəti narahat edir, o məqamların bəzilərini toxunuruq. Narkomaniya haqqında bizim əməkdaşımız çıxış elədi, Vüqar müəllim. Mən nəyə toxunmaq istəyirəm? Bugün xoşa gəlməyən hallardan biri, yaxşı qeyd elədiniz ki, əksəriyyəti də oğlanlar da yerinə də düşür. Bugün uşaqların, oğlanların yuxarısı müşahidələrinin çoxunun siqaretin beydiyi. Bu, əziz uşaqlar. Bax, mən əzim bir valideyim, sizin yaşda evladım var. Uşaqlar, buyur bilirsiniz, siqaretə meyilli olmaq, narkomaniya demək olar ki, başlanğıcı deməkdir. Bax, biz burada danlığa bilmərik. Bilirsiniz niyə? Ona görə ki, artıq siz özünüzdə bir asılma sindromu yaratdınız. O siqaretə alışqanlıq sindromdur. Yəni, sizdə o şey beyində müəyyən bir mərkəzdə asılılıq yaranır. Sən həmişə nəyəsə vərdişə çevirir bu. Ən vacibi bildirmək istəyir ki, siz çalışın, o siqaretə ümumiyyət uzaq durun. Yəni, heç əgər yanınızda hansısa bir az yaşlı, özünüzdən kiçiyi varsa da gözləyin, məsələn ki, bu sizə bir xeyir gətirir. Birisi səhətinizə ziyandır, ikincisi cibinizə ziyandır. Üstünüzə, yəni o çəkənin ən çox çəkən adamlar da çox, onun tüslüsü. Hətta məsələn, yanındakilər daha çox mənfi təsirdir də, siz bunu da biləsiniz. Birisi bəzi məktəblərdə olanda bəzən uşaqlar belə sual verirlər ki, haqlı da sualdır. Verirlər ki, bəs yaxşı, siqaret əgər ziyandır, niyə satılır? Bu doğru deyilmiş bir sualdır. Onun satışına qadağa yoxdur. Biləsiniz. Yəni, bugün biz azad ticarətlə məşğul olan bir dövləsi ilə biz məşğul olan bir ölkələr siyasındayıq. Yəni, onun satışına, istehsalına qadağa yoxdur. Sadəcə Səhiyyə Nazirliyi xəbərdarlıq eləyir ki, o sizin orqanizmə ziyandır, çalışın ki, ondan kənar durasın. Bəs sizə niyə çox ziyandır? Niyə biz sizə deyirik ki, sizə çox olmaz? Ona görə ki, yaş həddinə görə. 18 yaşınızdan siz ki, hələ inkişaf etməkdəsiniz, orqanizminiz hələ tam formalaşmıyor, sizə olan təsir böyüklərindən daha mənfi təsir göstərir. Çünki siz hələ ağciyər, ümumiyyət daxil orqanlar hələ tam həddinə çatmıyor, siz artıq onu tüstü ilə, zərərli maddələrlə zəhərlənmiş olasınız. Sizə ümumiyyət bildirmək istəyirəm, əziz uşaqlar, bax, belə zərərli vərdişlərdən, belə orqanizmə ziyan olan bir hallardan kənar durun. Bir neçə anlar, məqamlar var, ümumiyyətlə, az yaşlar arasında bir-ikisinə sadəcə toxunmaq istəyirəm. Ən mən xoşuma gəlməyən cəhətlərdən biri də, var, orada da gördüm video rolikdə deyildi ki, qadınların olması.
ən ağırlı bir yerimdir ki, mən şəxsən öz fikrimi bildirirəm. Bugün qadının adının, yəni zərərli vərdişin, narkotikin, tütünün yanında çəkilməsi ən azından biz Azəri xanımlarına ümumiyyətlə xas olmayan bir keyfiyyət bilirəm. Yəni, gələcəyin anası olacaq bir xanım, qadın, əgər bugün zərərli vərdişlə məşğuldursa, o nə yetişdirə bilər gələcək üçün? Bu anlamda əziz bir o qızlarımız, üzmə sizə tuturam, tərsim burada qızlar hazırlar. Ancaq ki, yəni belə hallardan, yan təsirdən, kimsə sizə təklif edərsə, tanımadığını bilmədiyiniz insanlardan çalışın ki, yan qaçasınız. Bir məqamdan da toxunum, ən vacib məqamlardan biri də bugün sosial şəbəkələr. Onları mən hər bir şey deyilir ki, zərərli vərdişlərin siyasına salmaq lazımdır. Niyyət. Əlbəttə, siz deyərsiniz ki, əsrimiz belə zamanda yaşayırıq ki, elin texnik təsiridir, ətraf interneti mümkün deyil, bütün bilgilər, məlumatlar, indi artıq uşaqlar bəzi kitabxanaya da getmirlər ki, hamısı internetdə var. Biz bunlar gözəl anlayırıq, ancaq kitab oxumanın tam başqa bir, yəni, onun bir başqa istiqamətli ümumiyyətlə. Ancaq bu günləri sosial şəbəkədən düzgün istifadə olmamaq, bizi nə qədər faciə yaradır ailələrdə, əksərən də bu, az yaşlı olanda, yəni bilməyərəkdən, qarşısındakı şəxsi görmədən, anlamadan o hallarla rastlaşanda o bəzi ailələr var ki, sonda acı bir faciəyə yaşayırlar. Yəni, hətta orada o evlatlar var ki, həyatlarını itirmiş olurlar. Yəni, bu hallara görə də son dərəcə diqqətli olun. Hərçənd burada qızlar yoxdur, mən etmişim tədbirlərdə çox qızlara ünvanlayıram ki, bilmədiyiniz, tanımadığınız, sizin yaşadığınız uğrun gəlməyən insanla yazışmayın, o tərəflə görmədiyiniz insanlarla təmasa girməyin, oğlanlara tutub üzümü deyirəm, görmədiyiniz insanların təsirinə, yəni tanımadıqlarınızla dostluq etməyə çalışmayın. Təsəvvür edin, sanki bir adam, sizə var 15 yaşınız, dostunuzu 30, bu nə qədər düzgündür? Burada sizi hansı cəhətlər birləşdirə bilər? Deməli, burada ikinci tərəfin hansısa məqsədləri ola bilər? Buna görə də son dərəcə diqqət olun. Biz uşaqlar, ümumiyyətlə, zərərli dərdişlərə kimlər çox yönəlirlər. Əlbəttə, dərsə gəlməyən, təhsildən yayılan, vaxtını boş mənasız yerlərlə keçirən, hansı uşaqların ki, praktika belə göstərir, hansı uşaqlar ki, az yaşlılar ki, fikri elmdə, bilikdə, oxumaqda, yəni öz işini istiqamətini götürə bilməkdə olursa, o uşaqlar bu zərərli və ümumiyyətlə, ailəsinin çalışmırlar, getmirlər, onların buna zamanı da çatmır. Bəzən uşaqlar ola bilər, biz deyə bilmərik ki, hamı əlaçı olur, hamı gözəl biliklərə sahib olur. Ola bilər, kimsə də, məsələn, məyyum bilgilə əldə edəmək çətindir, oxumaq ona o qədər də imkanlar da olur. Amma bir xalq deyilir var ki, əzizli məclisin fərqəsi ona nəsə ancaq mütləqdir ki, təlimlə bərabər tərbiyəsin yerində olsun. Bugün bilirsiniz necə, sizin burada məsələn hər birinizin oturuşu, duruşu, məktəbdə müəllimə münasibəti, davranışı, bunlar hamısı sanki bir ailə içindən gəlmiş var. Sanki siz öz ailənizi burada göstərmiş olursunuz. Çalışın siz də pisləri kənara qoyun, yaxşı tərəflər göstərəsiniz. Çalışın elədiyiniz hərəkətlərə, dediyiniz sözə, göstərdiyiniz diqqətə görə həmişə özünüzə məsuliyyətli yanaşmağı bacarasınız. Ümumiyyətlə, bəzən yuxarısı şahidlər oğlanlar olduğundan bir-iki, bircə bu yaxınlarda baş verən bəzi hadisəni də çatdırım nəzərinizə ki, yəni yuxarı sinif oğlanlar arasında, yəni gördüyünüz sentyabrdan bu tərəfə bir-iki belə hadisə olmuşdur ki, oğlanların birbirinə bıçaqlanma hadisəsi oldu məktəblilər arasında. Bu çox bir sensasiya yaratmışdır. Nədən uşaqlar? Bax, araşdırmamız onu göstərdi ki, həmin uşaqlar çox cüzi bir hadisədən olub. Yəni, orada onlar bir-birlərdə sanki bir zarafat ediblər. O zarafat, o şiq zarafat sonda bir-birlərinə soyuq silaha gətirib çıxartdı. Nə yaşadı bu ailələr? Hər iki tərəfdə də böyük bir acı nəticə, faciə. Həmin uşaqlardan bəzi həmdə məsuliyyətə çıxarıb olundu. Yəsələn, o öz kariyerasını nə qədər mənfi təsir yaratdı ki, sanki bir xət çəkmiş olur. İndi o uşaq gələcəkdə hətta öz evladı da istəsə hansı orqanı işə düzəsin, onu çətin olur. Çünki onun artıq üzərində cinayət məsuliyyəti vardır. Əziz oğlanlar, yaş əldiniz, yavaş-yavaş böyülürsünüz. Bax, kamil həyata birazdan qədəm qoyacaqsınız. 18 yaşından sonra artıq üçəcək gənclər olacaqsınız. Siz indi
bu yaşınızda, bu məktəb illərində hansı bilikləri, nəyi əldə elədiyiniz, bax, ömrünüzün axırınacan da o biliklər, onlar sizinlə gedik olacaq. Yeganə bir sərbətdir ki, insanın elmi, biliyi, tərbiyyəsi, o onun əlinə heç vaxt alınabilir. Yəni, insan bu gün pulunu da itirə bilər, sağlamlığını da, evini də itirə bilər. Ancaq insanın o biliyi, ağlı, zəkası, aldığı tərbiyyəsi o itirilən bir sərbətdir. Çalışın bu sərbəti qorun. Bu sərbətləri qorumaq üçün bu məktəbdən, bu müəllimlərdən bərk-bərk yapışır. Kaş ki sözünü deməmək üçün bu məktəb illərinin qədrini bilə. Bax, işlətməyiz o sözü ki, kaş ki məktəb ilim olardı, mən yaxşı oxuyardım, yaxşı biliklərə sahib olardım. Bu sözləri deməmək üçün buyurun, bu stolda, bu parkda, bu müəllimlərdən möhkəm tutun. Yəni, illərinizi hədər yerə verməyin, əziz uşaqlar. Ümumiyyətlə, mən çox xoş olardım ki, saatlarla sizə belə söhbətlər aparım, bir çox məqamları toxum, biraz vaxtımızın azından istifadə edəyərək. Sizlərə yenə tövsiyə odur ki, əziz uşaqlar, bu negatif hallardan kənar durasınız, yan başlasınız. Sonunda sizin nəki suallarınız olarsa, buyurub bizə müvafiq edə bilərsiniz. Çox sağ olun. Çox sağ olun. Cəmalə xanım, sizin sözünüzə qüvvət, mən 26 ildir məktəbdə direktor vəzifəsində işləyirəm. O son sözümüz dedi ki, kaş məsələsi. Bilirsiniz nə qədər görmüşəm, o qədər gəlib yanma könlə uşaqlar ki, kaş əvvəlki dövrüm olur. Ona görə Cəmalə xanımın tövsiyəsini qəbul edin və əməl edin. Kaş olmasın deyə indidən öz işimizi möhkəm tutun. Sizə uğurlar. Belə ki, son dövrlərdə bildiyiniz kimi, ətrafda insan təlafatı bir neçə hadisələrə ola bilər. Bu, təbii təlakətlər zamanı baş verə bilər, bu, zəlzələ zamanı baş verə bilər, daşqınlar, sellər zamanı və son dövrlərdə, son zamanlarda dünyamızda insanların daha çox sürətlə, insanlar arasında sürətlə yayılan xəstəliklərdən biri də narkomaniyadır. Xəstəliklər ona görə ki, narkotik maddələr qəbul etmiş şəxs artıq ondan asılı vəziyyət düşmüş olur və narkotikdən artıq bu asılılığından xilas olmalı, müalicə olması demək olar ki, mümkün deyil. Narkotik maddələr qəbul edərkən artıq bir neçə istifadədən sonra insan buna vərdiş edir. İlk istifadədə insanda bu xoş təsirat yaradır. Bəzən insanların çətinlikləri, problemləri, bəzən bədənində olan ağrılara üstün gəlmək üçün, bəzən ətrafında dostlarının təklifindən insan narkotik maddələri qəbul edir və ilkin vaxtlarda bu onda xoş təəssürat yaradır və belə fikirləşir ki, bu bir neçə dəfədən sonra da yenə artıq bu təəssürat yaradacaq. Lakin narkotik maddələrin istifadəsi növbəti dəfədə həmin miqdarda narkotik maddələrin yaradılır, həmin insanda həmin xoş təəssüratları yaradılır və tədricən artıq onun miqdarına tırmağa və növrünü dəyişməyə məcbur olur və getdikcə artıq daha artıq miqdarda narkotik maddələrin qəbul edir və daha sonradan isə öz bədənində yaranmış ağrıların qarşısını almaq üçün məcburən narkotik maddələrdən istifadə etməyə məcbur olur ki, bu da ilk vaxtlarda o bunu öz maddi hesabına əgər əldə edirsə, daha sonra artıq maddi imkan çatmadıqda öz ailəsinə, ətrafına ziyan vurmağa başlayır və beləliklə də insan öz ailəsində, öz ətrafında, öz nüfusunu itirmiş olur. Belə ki, narkotik maddə qəbul edən şəxsi hətta öz ailəsində belə ona qarşı o hörmət olur. Uşaqlar, narkotik maddələrin qəbulu insanın daxil orqanlarını təsir göstərmiş olur. Narkotik maddələrin qəbulu qaraciyər, böyrək, hətta insan beynində belə öz təsirini göstərmiş olur. Və bir də narkotik maddələrin qəbulu həm insanın daxil orqanları ilə bərabər, bu, insanın xarici görünüşündə də öz təsirini göstərmiş olur. Bizim slaytlarımızda da göstərildi. Şəkillərimiz də var, buyurun göstərək. Çox var, narkotik maddəni qəbul etməmişdən
əvvəlki 2 il ərzində 29 yaşında və 31 yaşındadır. Xarici görünüşündə insan yaranmış fərqlər. Az bir müddətdə 25-26 yaş 1 il ərzində bu insanın xarici görünüşündə 30-32 yaşındadır. Görürsünüz nə qədər fərqlər var. Yəni bu bizim gözümüzlə görə bildiyimiz fərqlərdir. Bu nəinki insanın xarici görünüşündə, hətta daxili orqanlarında da öz böyük fəsadlarını göstərmiş olur. Gördüyünüz kimi, fərqə 22 yaş, 23 yaş, 1 il ərzində insanın xarici görünüşündə fərqlər yaratmış olur. Və bir digər bir neçə belə şəkilləri göstərmək olar. Bax, bu sizin özünüzün insan həyatında iki yolu seçə bilər. İnsan həyatında iki yolu seçə bilər. İki seçiminiz var sizin. Daha uğurlu, daha inkişafa yönəlmiş, daha yaxşı yol və özünüzlə bəzən istəmədən, bəzən düşünərək özünüzə apara biləcəyiniz mənfi yox. Çalışın ki, öz ətrafınızda, öz ailənizdə, öz yoldaşlarınız arasında həm öz savadınızla, həm öz bacarınızla, həm öz sağlamlığınızla seçiləsiniz. Və öz ətrafınızda bu yola getmək istəyən yoldaşlarınızı bundan xilas edəsiniz. Bunun üçün ilk əvvəl özünüzdə dostunuzda fikrini bildirə bilərsiniz. Daha sonra, əgər bu mümkün olmadır da, valideynlərin, müəllimlərin bizim köməyimizdən istifadə edə bilərsiniz. İnan ki, ilk əvvəllərdə bunu biraz yoldaşınız ola bizim məhdud qəbul edə bilər ki, mənim haqqımda ailəmə dedi, anama dedi, amma gələcək zamanlarda ilk əvvəldən ona kömək etmiş olsanız, bir neçə ildən sonra o, bu bəladan onu xilas etdiyiniz üçün sizə öz təşəkkürünü bildirəcək. Son dövrlərdə elə narkotik maddələr hazırlanır ki, sintetik artıq narkotik maddələr hazırlanır ki, bu ilk istifadədə böyük bir asılıq yaradır. Yəni, bir cəmiyyətin inkişafı, bir dövlətin inkişafı əsas aslında onun gənclərindən. Siz gənclər bizim gələcəyimizsiniz. Bizim dövlətin inkişafına yönələn əsas insanlarsınız. Bir dövlətin inkişaf etməsi üçün ona savadlı gənclər lazımdır. Və siz gənclərdən də istəyiniz savadlı, sağlam olmalınız və dövlətimizin inkişafı üçün birgə şəkildə, bir yerdə dəstək olaq və dövlətimizin inkişaf elətdirək. Azərbaycanımızın bayramı yüksəklərə qalır. Sağ olun, Kayalıqan. İndi də sözü Təranə xanıma verdik. Təranə xanım, bu bizim məktəbin uşaqlarını, dərnəyin üzvlərini həm təbrik eləsin, həm də öz sözünü desin. Buyurun, Təranə xanım. Bu diplomlar, əvvəl, buyurun. Mən çox şadım ki, sayılı məktəbin dəftərini bu şəraiti yaratdığına görə və bizim uşaqlarımızı, bizim müəllimlərimizi bu hörmətli qonaqlarla birgə tədbirə dəvət etdiklərinə görə mən hamısına təşəkkürümü bildirirəm. Bu bizim həyatımızda ən vacib məsələlərdən biridir ki, hörmətli qonaqlarımız bugünkü tədbirin mahiyyətini hamımıza geniş şəkildə bildirdi ki, narkomaniya ümumiyyətlə bəşəriyyətimizdə ən ağır bəlalardan biridir. Biz təhsil işçiləri olaraq, müəllimlər olaraq hər il çalışmışıq ki, uşaqlarla bu cür praktik tədbirlər həyata keçirdik. Əlbəttə ki, təbii ki, polis idarəsinin əməkdaşları ilə birlikdə belə bir tədbirləri həyata keçirdik. Mən bugün şadam ki, biz deməli bugün Xəzər rayonunda bu tədbiri bu yüksək səviyyədə keçirməyə nail olmuşuq. Və mən bildirmək istərdim ki, hər bir uşaq, hər bir gənc bilməlidir ki, yəni həyatda belə bir bəlalardan uzaq olmaq lazımdır. Uşaqlar bir də görürsünüz ki, valideynlərin uşaqlara verdiyi tövsiyələri uşaqlar özləri qəbul etmirlər. Amma cəmiyyətdə uşaqlar bir yerdə olanda, bir-birinin arasında olanda, bir-birinə başa salanda ki, bunu eləmək mümkün olmaz, uşaq onu daha tez dərk edir. Nəinki valideynin ona verdiyi tövsiyəni, öyüd nəsiyyəti. Ona görə də mən sizə xahiş edirəm ki, siz bütün günü bir yerdəsiniz. Məktəbdə də, məktəbdən sonra da. Yəni, bir-biriniz arasında aparılan təbliğatı uşaqlar daha tez cəlb edirlər. Ona görə də mənim sizdən xahişim odur ki, çalışın bir-birinizə yaxşı tövsiyələr verin. Yaxşı xüsusiyyətlərinizi bir-birinin qəbul edin. Bu günləri bilirsiniz ki, bu bəlalar hər bir insanı uçuruma aparıb.
İnsan var ki, əvvəlini fikirləşmir, gələcəyini fikirləşmir. Amma gəlin biz bunu az yaşımızdan, gələk yeniyetmə vaxtından biz beynimizə həkk edək ki, bizim həyatımız gələcəyimiz qabaqlarıdır. Biz bu həyatımızı necə quraq? Nəyə görə elə şagirdlər var ki, onların səsi sorağı dünyanın hər yerindən gəlir, ya beynəlxalq müsabiqələrdən gəlir və yaxud da təhsili ilə bağlı əldə qazandığı uğurlardan gəlir. Nəyə görə də siz gedib o səviyyə çatmayasınız? Nəyə görə? Deməli, siz özünüz özünüzə qiymət verməlisiniz. Mən bu günləri çox danışmaq istəmirəm, çünki yetərincə bizim qonaqlarımız sizə bugünkü tədbirin mahiyyətini izah etdi və mən çox şadam ki, qısa bir müddətdə belə bir mərkəzə rəhbərlik edirəm və mənim üçün çox sevindirici bir haldır ki, mənim dərnək rəhbərim, mənim işçim, yəni bu səviyyədə bu tədbiri bugün təşkil edib və uşaqların istedadını, bacarığını, qabiliyyətini bugün burada geniş bir şəkildə nümayiş etdirdi. Mən Əfsanə xanıma təşəkkürümü bildirirəm. Ən öndə də məktəbimizin direktoru bu şəraiti yaradıb. Hər bir məktəb direktoru əgər bizim dərnək rəhbərlərindən bu cür qiymət verərsə, deməli bizim uğurlarımız bundan da artıq nəticə verəcək. Mən istərdim ki, əziz uşaqlar, azizə vaxtlarınızı səmərəli təşkil etməkdən ötürü, hansısa bir bacarığa, biliyə malik olmaqdan ötürü bizim Gənclər İnkişaf Mərkəzi dövlətimiz bizim üçün bu cür müəssisələr yaradıb və bu müəssisələrə gəlib nəsə əldə etməyi sizə tövsiyə edirəm. Çox sağ olun. Biz bu sərgiyə baxış keçirən zamanı həqiqətən də mənim özüm üçün yəqin ki, qonaqlarımız üçün də çox maraqlı oldu. Ən az yaşlı uşaqların əl işlərini bugün biz burada nümayiş etdirildi. Mən həqiqətən də bu uşaqlara ürəyimi verərdim ki, onlar bu həyatı artıq görəcə başa düşürlər. Onun üçün də belə bir istedadlı uşaqlarımızın qabiliyyətini qiymətləndirmək üçün bir qrup bizim şagirdlərimizə biz diplomlar verəcək ki, onlar bugünkü sərgidə ən fəal iştirak edən şagirdlərdən biridir. Və hamınıza tövsiyə edirəm ki, baxıb nümunə götürəsiniz və belə bir tədbirləri biz ildə bir dəfə yox, ildə bir neçə dəfə keçirdik. Hamıza uğurlar arzulayıram və... Əfsanə xanım, əvvəl bir-bir hamı diplomu veririk, sonra hamı düzülür. Uşaqlarla birlikdə bir şəkil çəkməliyik. Diplomun birini oxuyuram, sonra elə uşaqlarını atmaq. Azərbaycan Respublikası Təhsil Nazirliyi 8 nömrəli Uşaq Gənclər İnkişaf Mərkəzi diplom. 8 nömrəli Uşaq Gənclər İnkişaf Mərkəzinin Bacarıqlı Əllər Dərnəyinin üzvü Əlizadə Leyla, polislər uşaqların gözü ilə adlı sərgi müsabiqədə fəal iştirakına görə tərtib edilir.
gəldim, mən soruşu qınardım. Əziz uşaqlar, sonda deyim görüm, sizlər polis olmaq istəyən var mı? Və sizin
edirəm. Və sizin fikirlərinizi dinləmək həqiqətən də bizim üçün çox xoş oldu. Nəyə görə? Çünki gənclərimiz... Mən belə danışa bilərdim. Gənclərimiz o qədər bəli, öz yollarına, yəni düzgün gələcəyini qura bilmirlər ki, ümidvaram ki, bu fikirləriniz onları yəni həyatında mövqe tutmağa, yəni gözəl addımlar atmağa sövq edəcək və çox minnətdaram ki, bizim məktəbdə oldunuz. Təşəkkür.